Vətənpərvərliyin ən ali məqamı şəhidlikdir. Bu calğa yüksələnlərin ömür yolu nə qədər qısa olsa da, şərəfli və örnək sayılır. Qəhrəmanlıq bir anın bəhrəsi deyil, xarakterin, tərbiyənin, mənəvi yaddaşın gücü ilə diktə olunan keyfiyyətdir. O elə bir keyfiyyətdir ki, onun mahiyyətində təsadüf adlanan heç nə yoxdur. Azərbaycanın milli qəhrəmanı İlman Hüseynov 28 fevral 1952-ci ildə Tərtər rayonunun İlxıçılar kəndində dünyaya göz açmışdı. 1958-ci ildə 1-ci sinifə getmiş, 1968-ci ildə Qaraqoyunlu kənd orta məktəbini bitirmişdi. Elə həmin il Azərbaycan Politexnik İnstitutuna daxil olmuşdu. 1973-cü ildə həmin institutun hidromelorasiya fakültəsini bitirir və zabit kimi Gürcüstanda hərbi xidmətə yönləndirilir. 1975-ci ildə ordudan təxris olunur və doğma rayonunda müxtəlif vəzifələrdə çalışır. O, 1991-ci il sentyabrın 22-si Tərtər rayonunda könüllülərdən ibarət ərazi özün müdafiə qərargahı yaradır və özü də onun rəisi olur. İlman Hüseynov 12 noyabr 1991-ci ildə Tərtər batalyonuna komandir təyin edilir. Tərtər batalyonunun döyüşçüləri vuruşduqları hər yerdə özünə məxsus iz qoyurdu. Ağdərə, Seysulan, Yarımca, Çaylı, Marquşavan, Marağa, Həsənqaya, Levonarx, Orta Kənd, Sərsəng su anbarı, Kasapit, Drambon, Mağabuz, Çıldıran yaşayış məntəqələrinin erməni işğalçılarından təmizlənməsi uğrunda o, rəşadətlə vuruşmuşdu. Bu döyüşlərdə onlarla erməni yaraqlısı məhv edilmiş, xeyli silah-sursat, qənimət götürülmüşdü. Müqəddəs zirvəyə ucalanların ürəklərinin dərinliyində vətən dərdlərinin hüzunlu həsrət olmasaydı, onlar böyük sevgi yolunun yolçularına çevrilə bilərdilərmi? Hər biri bir elin, bir obanın arxa dirəyi olan igidlər, geridə qoyduqlarını düşünmədən ölümə atılan fədailər, körpə balalarının gözündəki sevinci əbədi dondurub, vətən sağ olsun deyərək torpağın bağrına köçənlər. Görünən dağı nəbələtdir deyirlər. Bugün Tərtər rayonu xalq arasında qəhrəman Tərtər kimi adlanmasında qəhrəman oğullarımızın vətənə olan şücaəti, qəhrəmanlıq nümunəsi əsas götürmüş. Onlarda olan vətən sevgisi qəhrəmanlıq adını Tərtər rayonuna yazmışdır. İl öz qəhrəmanları ilə tanınır. Qəhrəman oğullarımızdan biri də Azərbaycan Respublikasının milli qəhrəmanı İlman Hüseynovdur. İlman Hüseynovla çiyin-çiyinə döyüşən qəhrəman oğullarımızdan biri də Azərbaycan bayrağı ordeninə layiq görülmüş Nizami Heydərovdur. Salam Nizami müəllim. Siz İlman Hüseynovla çiyin-çiyinə döyüşlərdə öldürsünüz. İlman Hüseynov bu döyüşlərdə necə qəhrəmanlıq nümunəsi göstərildi? İlman Hüseynov birinci növbədə batalyonumuzun komandiriydi. İlk yaranan vaxtlardan batalyon komandiri olmuşdu, şəhid olana qədər. Yəni bir komandir ki, o həmişə öndə gedirdi. Bu onun xüsusiyyətidir, xüsusiyyətidir. İkinci də ki, qoçaq adam, vətənpərvər adam idi, igid adam idi. İstəməz ki, saldat ondan qabağa keçsin, həmişə öndə gedirdi döyüşlərə. Elə axırıncı döyüşü də 14 yanvar 1993-cü ildə Vaqavuz eylən istiqamətdə Vəngiyə tərəf getdiyim istiqamətdə olan döyüşü idi ki, orada gecə vaxt səhər saat 4-5-ə yaxın batalyonu düzdü zərciyə və tapşırıq verdi ki, gedirik bir Vəngi mütləq almalıyıq. Vəngi alınandan sonra da Vəng də elə bir yerdədir ki, strateji mövqedədir ki, Vəngin arxası artıq Xan kəndi ilə Əsgəranın arasıydı. Yəni biz orası artıq o zonanı təmiz almışdıq, elə bil, belə demək olar ki. Döyüşdəki İlman Hüseynovla, həyatda dostları ilə olan İlman Hüseynov arasındakı fərq nə idi? Mən deyərdim ki, fərq yox idi. Yəni o döyüşdə nətər insan idisə, sadə, baxmayaraq ki, komandir idi. O sadə bizim hamımızdan elə bir dost kimi rəftar eləyirdi. Bir yoldaş kimi, bir qardaş kimi. Ondan mən başqa fərq görmürdüm. Elə döyüşdə necə idisə, həyatda elə idi. Allah rəhmət eləsin, ümumiyyətlə İlman müəllim yaxşı adam idi. Böyük vəzifələrdə işləmişdi, Nəzarət Komitəsi sədri işləmişdi. Yəni bizimlə bir yoldaş kimi, qardaş kimi rəftar eləyirdi İlman müəllim də.
Belə bir xislət var idi. Və İlman müəllim həmin döyüşdə uşaqları cərcəyə düzdü, dedi ki, kim hazır dövdə döyüşdə, kimin ayağı ağrıyır, başı ağrıyır. 7-8 nəfər uşaq çıxdı qabağa. İlman müəllim onları bir cərcəyə düzdü, dedi siz biz yeri alaq, siz ora gət, bizim üçün silah-sozat gətirərsiniz, yemək gətirərsiniz, ərzaq gətirərsiniz. Və saat 4-də 5-ə işləmiş qardaşa hücuma keçdilər. Hücumda İlman müəllim qabaqda birinci gedirdi. Ermənilərin bəzi orada texnikaları var idi ki, İlman müəllim çıxdı qabağa. Orada bizim 13 meyit qalan bir təpə var idi, qanlı təpə deyirdik biz ona. Adını elə qoymuşuq, çünki orada həmişə qan tökülürdü. İlman Hüseynovla bağlı ən yadda qalan xatirə hansıdır sizdə? Vallahi İlman müəllimin elədiyi hərəkətlər, göstərdiyi cüzətlər hamısı yadda qalandı. Yəni o bir insan kimi elə həmin mülki işlərdə, həmin hərbi işlərdə yadda qalan işlər görürdü. Yadda qalan hərəkətlər edirdi. Allah onu qəni-qəni rəhmət eləsin. Ümumiyyətlə İlman müəllim həyatda bir yaxşılıq nümunəsi idi, qəhrəmanlıq nümunəsi idi. Biz gənclərə İlman Hüseynov nümunəsində nəyi tövsiyə edərdiniz? Vətənpərvərliyi. Xalqı sevməyi, vətəni sevməyi, torpağı sevməyi, insanlara qayğı göstərməyi, İlman müəllimdə yaxşı xüsusiyyətlərin, keyfiyyətlərin hamısı var idi. Allah qəni-qəni rəhmət edir, o bunu həm döyüşdə təsdiq edirdi, həm mülki işlərində təsdiq edirdi. Ümumiyyətlə, İlman müəllim alicənab adam idi. Mən Azərbaycanın milli qəhrəmanı Hüseynov Elman Süleymanovla haqqında uzun-uzadı geniş danışa bilərəm. Çünki Elman Hüseynov 1991-ci ildə Tərtər Ərazi Özünün Müdafiə Batalyonunun komandiri olmuşdur. Batalyon 1991-ci ildən yaranıb, Elman müəllimin əmri zabitlərin əmrindən bir ay, ay yarım qabaq verilmişdir. Ancaq zabitlərin əmri 1991-ci il dekabr ayının 13-də verilibdir və batalyon yaranıbdır. Bir müddət ərazi özünün müdafiə batalyonu kimi 42 kilometr əraziyə deməli batalyonun durduğu hərbi postlar idi. 1992-ci ilin aprel-may aylarından Maruşava-Marağa istiqamətində döyüşlər başlayıb. Həmin döyüşlərdə batalyon komandiri kimi Elman Hüseynov batalyonu rəhbərlik etmişdir. Və Elman Hüseynov qabaqda əyək usta, nə qədər deyirdilər ki, əyil, əyilmirdi. Əyək usta da hücum əməliyyatında başladı və erməni tərəfindən atılan snayper gülləsindən alnına aldığı güllədən şəhid oldu. Salam, çox sağ olun. Döyüşdəki Elman Hüseynovla, ailədəki Elman Hüseynov arasında fərq nə idi? Döyüşdəki Elman Hüseynov çox sərt idi, yəni düşmənə qarşı sərt idi. Amma ailədə çox mehriban idi. İstər övladlarına, istər yaxın qohumlarına. Çox mehriban bir insan idi. Yəni bizimlə də hər dəfə biz onun gəlişini çox böyük səbirsizliklə gözləyirdik ki, döyüşdən gələcək, yenə bizim başımızı çıxallayacaq və onun az bir maşını vardı. Çox həvəslə o maşına minməyə gözləyirdik biz. Sevinirdik o gələndəki hər biz o asa minəcəyik. Elman Hüseynovla bağlı hansı xatirə yadınıza qalıb?
Elman Hüseynov yani döyüşdə olarkən İskəndərdə qalırdı. Onun bacısı gildə. O zaman onun gəlişini çox böyük səbirsizliklə gözləyirdik ki, gəlib şad xəbər verəsən. Çünki o Ağdərə rayonunu azad eləyəndə onunla bizi o az maşınla ora aparmışdı. Və çox sevinirdik. Elbəttə bizim üçün böyük bir gəzinti hesab edirdik ki, biz gedirdik o yerləri gəzirdik. Qadımız da o cür qəhrəman kimi qalıbdı. Övladları onun necə qarşıladı? Övladları kiçik övladı Nərgizin 3 yaşı var idi. Ortancıl kız Lalənin 10, Emin'in 12 yaş, 13 yaşı var idi. Çox çətin idi. Hər bir övlad kimi atasını itirmək, qəhrəmancasını itirmək onlar üçün çox ağır idi. Çox küzrüyü etdilər, amma bilirdilər ki, atası qəhrəman olub. Fəxr edirlər, indi də fəxr edirlər. Köksümüzü siper edip keçdi irəli Öptü şəhid qanı axan mübarək yeri Qissasını yağılardan diz alacağı O sevgili bir bayrağı qaldıracağı Qissasını yağılardan diz alacağı O sevgili bir bayrağı qaldıracağı And içirik, and içirik, and içirik biz Babalardan miras kalmış ulu torpağa Karlayacak üzül nurlu hoş bir sabaha And içirik, and içirik, and içirik biz Diz çökerek o üç renkli uca bayrağa Yolumuz hak, ümidimiz yalnız Allah'a